Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Yeniçər Media Qrupunun YouTube kanalı və Facebook səhifəsi üzərində növbəti canlı müzakirə vaxtıdır. Bildiyiniz kimi yenə ölkə gündəmi çox zəngindir, doğrudur. Bu zənginlik noyabrın 10-unda imzalanmış məlum üç tərəfli bəyanatdan qaynaqlanır. Bununla belə həmin o istiqamətlərin özləri də müxtəlif şaxələrə bölünürlər və bu yüzdən müzakirə olunması məsələlər kifayət qədər çoxdur. Bugün də yenə ölkə gündəminin vacib, mühüm saydığımız məsələlərini müzakirə edəcəyik. Verilişimizin bugünkü qonağı Borçalı İctimai Birliyinin sədri Zəlimxan Məmmətlidir. Zəlimxan bəy, xoş gördük. Xoş gördünüz olsun bəy. Zəlimxan bəy, bu verilişin girişində müəyyən bir ümumi giriş verdim. Amma söhbətimizə mən bir konkret məsələdən başlamaq istəyirəm və bugün bu məsələ çıxdı və sosial şəbəkələrin özündə də müəyyən bir hərəkətlik yaratdı. Demək, Paşinyan Sıray Gün Ermənistan parlamentində çıxış elədi, deputatların suallarına cavab verdi və 44 günlük müharibə ilə bağlı bəzi detallar haqqında öz fikrini bölüşdü. Və bugün üstündən 2 sutka keçəndən sonra bizim Xarici İşlər Nazirliyi Paşinyanın bu çıxışlarına səsləndirdiyi bəzi fikirlərə reaksiya verib və bu reaksiyasında diplomatik idarə üçün xas olmayan tərzdə Hüseyin Cavidən bir bənd şeirlə tamamlayıb. Ümumiyyətlə belə görünür, Ceyhun Bayramovun idarəçiliyində Azərbaycan xarici siyasəti tarixdə poetik bir diplomatiya janrına keçir. Sizcə, sualımı ondan gətirmək istəyirəm, sizcə Azərbaycanın diplomatiyasında çatışmayan ilə buydu mu? Mən ilk öncə Ramazan ayıdır və millətimizi, müsəlman aləmini təbrik edirəm. Bu ibadətimiz, ibadətlər qəbul olunsun. Tanrı Türk dünyasını, Azərbaycanımızı və bəşəriyyəti ciddi təlatümlərdən qorusun. Amin. Və şəhidlərimizin ruhu şad olsun, qazilərimizə Allah şəfalar versin və millətimizə bir haqq davasının içərisindədir. Bu davada zəfərə qədər güc versin. Amin. Təbii ki, biz Ermənistanda yanların, məsələn, Paşinyan, Koçaryan, Sarkisyan dəxili yoxdur da, yanların bombondan yaxşıdır, on bundan yaxşıdır üzərində siyasət qurmayacaq. Ona görə ki, yanlar birbaşa Kremldən asıldı və oradan ilar olunur. Onların vassalıdır, onların ələ baxamıdır və yaxud ya Azərbaycanın üzərinə və Türk dünyasının üzərinə qısqırılan vasitədir. Ona görə də Paşinyan seçki öncəsi, məsələn, Koçaryanın şüarlarından bəhrələnmək istəyəcək və bir mənalı şəkildə onun təqdim olunduğu kimi ki, bu qərb orientasiyalıdır, Rusiyanın əleyhinədir, onu batıra bilər. Niyə görə? Fikir verin. Sülh məramlı adı ilə Qarabağda yerləşən Rus işğalçılarından bəlkə də dünyada tək məmnun olan ermənilərdir. Və onların varlığı dəyənəkdir, onların varlığı süngüdür, onların varlığı Rusun ayağının altına yıxılmaq, ayağının altını yalamaqdan keçir. Ona görə də Paşinyanın nə deməsi artıq ola bilər, daxili auditoriyaya hesablanır və bir müddət öncə kommunikasiyaların açılması, Türkiyə və Azərbaycanla birbaşa təmas şüarını da verən oydu, təqdim olundu belə. Hər halda bizim media işləmir bu sahədə, bizim analitik informasiya mərkəzləri yerində deyil. Rəsmi səviyyədə Ermənistanla informasiya mübarizəsində qalib gəlmə şanslarımız yoxdur. Alınıb hər tərəf, sındırılıb qələmlər, bu hakimiyyət sındırıb, yap sındırıb, indiki rejim sındırıb. Və Ermənistan isə bir sistemin içərisində öz maraqlarına uyğun işləyir və biz informasiyanı daha çox, çox təfsirlər olur ki, xeyli halda Ermənistan mətbuatına lazım oluruq. Bizim, məsələn, Mikhail Cabbarova bir neçə nazirlik veriblər də, yəni Azərbaycan xalqını bu aşağılamaq deməkdir. Azərbaycan xalqı bir Mikhail Cabbarovun ümidinə qalmayıb və kifayət qədər intellekt var, kifayət qədər o postları onun özündən də ləyəqətlə idarə etmək gücündə olan insanlar var. Sadəcə bu bəsirət gözü kör olur və görmürlər və hesablayırlar ki, bütün kombinasiyalar bir firqənin və o firqiyə ağı verən kəltənkələnin nəfli olmalı. Və Ceyhun Bayramovun hər hansı bir formada diplomatik sahədə böyük uğur qazanması imkanları minimumdur. Niyə görə? Diplomatiya, məsələn, Mövlüt Çavuşoğlu fikir verin dilləri, ünsiyyəti, yerində operativ, cavab verməyi, hətta elementar jestləri belə. Jestləri, dağ oğludur, dağlar oğludur, mənim çox xoşum gələn, yəni biz eyni mühitdə elat adamıdır və onun içərisində dünya siyasətini bilmək və Türk millətinin iradəsini ifadə eləmək əmsalı o qədər güclüdür ki, yer gəlində susturur.
Da oradan zəng geleyim Erdoğan'dan sorsun ki bunu deyim mi demeyim mi? Bizimkiler yazıq demeli. Deyim mi demeyim mi? Birden deyirəm qələt eləyirəm. Birden deyirəm ziblə düşürəm. Bu təqribən bu vəziyyətdədir. Azərbaycan müharibə vəziyyətində olan Azərbaycan. Ərazi işğal olunmuş Azərbaycan. Ərazisində yad qoşun olan Azərbaycan. Diplomatiyası belə olmalı deyil. Daha çevik və dünyanın diplomatik korpusları və o cümlədən dünyanın siyasi mərkəzlərinin qapılarından qovlandı, pəncərədən girən igidlər olmalıdır. Bizi Tofiq Qasımov Allah rəhmət eləsin. Tofiq Qasımovu deyirdilər ki, bu göydə səmaliyyotuna gəzir, dövlətin büdcəsini talmar elədi. Yəni Tofiq Qasımov elə xaricdə gəzməlidir. Azərbaycanın məsələsi burada yox. BMT-də həll olunurdu, Cenevrədə həll olunurdu, Strasburqda həll olunurdu, oralarda həll olunurdu. Və o institutlarda olmalı idi. Onu da yayan, onun əlinə qarapiyarlığı aparan da bu indiki komandadır. İndi artıq deməli biri bir dili bilmirdi, Məmməd Yarov. Bizim dildə danışa bilmirdi və bizim millət ruhunu bilmirdi. Biri də gəlib qoyub belə stil durmaqla deyil. O gərək diplomatiyada çeviklik və ona dəstək verən diplomatik korpusumuz və bütün dünyada olan səfirlərimiz, konsullarımız və bizim diaspora dediyimiz bu qurumlar o qədər çevik işləməlidir ki, və ona eşq olsa, o diplomatik korpusun rəhbərinə eşq olsa, çox qısa zamanda Azərbaycan imicinin beynəlxalq səviyyədə, özü haqlı olan imicinin haqqının əldə olunmasında daha ciddi umurlar edilir. Hüseyin Cavidə sığınmadan. Yəni, əlbəttə, o diplomatiya falan şeylə sığınmadan, çox bilmiş və ya da poetik bir obraz yaranmadan şeyləmək olar. Ermənistan indiki zamanda 100 dəfə desək, təbii ki, bir psixoloji üstünlüyümüz var, Şuşa qəhrəmanları. Mesela Qarabağ qəhrəmanlarının elədiyi bir şeylər, millətimizin iradəsidir. Onu da mən etmişəm demək eşqi var, yanlış olan şeydir, paylaşırlar. Böyük hökümdarlar uğurları paylaşır, millətlə paylaşır, çevrəsinlə paylaşır. Onun millətin bu günləri döyüşən, məhz əqidiyə görə döyüşən, Məhəmməd Əmir Rəsulzadə ideallarına sədaqətlə şəhid olan insanlarımız ruhunu aşağılamaq olmaz. Bax, bu nədir? Siyasi sistemimiz naqisdir. Siyasi sistemimiz millətə yönəlik deyil. Siyasi sistemimiz istismarçıdır. Siyasi sistemimiz kariyeristi, özünün korporativ maraqlarını, millətin maraqlarını üstələyə bilir. Ona görə də biz siyasi sistemimiz də bu gündədir və bizim diplomatiyamız da o gündədir. Xarici qoşunlar Azərbaycanda ona görə var. Bunları saxlayan zehniyyətin diktəsi ilə ona görə var. Və bu bizim acı reallığımızdır. Canxa bəy, noyabr, 10 noyabr bəyanatının imzalanmasından 5 ay keçir. 6-cı ay keçib artıq. Və son 5 ayda Azərbaycanda bütün istiqamətlər üzrə bütün fikirlər, bəyanatlar, mövqelər və mümkün olacaq hansı hadisələr, yenə çıxışlar sanki o 10 noyabr bəyanatının girovluğundadır. Bəli. Və bu vəziyyət nə qədər davam edəcək və bu sualın özünün verilməsi tez deyil ki indi. Yəni tez deyil, bəli. Əksinə biz birinci gündən o suallar vermişik. Birinci gündən ki biz qürur duyduğumuz son 30 ildə qürur duyduğumuz bir məsələ var idi ki o sovet məkanında Rus qoşunları Azərbaycan ölkəsindən çıxardan birinci millət idi. Və özdə onu xalqın iradəsi ilə çıxardan. Hətta post-sosialist. Post-sosialist dövrə, bəli. Və özdə millətin iradəsi ilə çıxardan bir millət idi. O 10 noyabr sazişində işğalçı qoşun gildi. Dünyada imici reket olan, terrorçu olan, millətlər bir-birinə saldıran, dinləri bir-birinə saldıran və demokratik dünyaya düşmən olan Azərbaycan və Türk dünyasına düşman olan, Türkiyənin qarşısında ciddi bir əngəl olan, Türk dünyasının birliyini əngəlləyən ən ciddi maneələrdən biri olan Rus qoşunu Azərbaycanda. Fikir verin, bizim 44 günlük savaş bir qəhrəmanlıq tariximizdir, millətin ruhuydu. Əsgərlərimiz, maşallah olsun, nələr eləyirdi və biz imicimizdə döyüşən xalqıyıq, bunu qazandıq. Biz qəhrəmanlığa layiq millətik, onu da qazandıq. Amma o millətin o qəhrəmanlıq iradəsi hakimiyyətdə deyil. Və bu günlər ən ciddi problemlərimizdir. Kökündə budur. Ən ciddi problemlərimizin kökündə duran, bunu buxovlayan isə indiki hakimiyyət. Canfar bəy, üzr istəyirəm, belə deyək. Azərbaycan əsgərinin qazandığı savaşı Azərbaycan dövlətinin adına keçirə bilmədik. Keçirə bilmədik. Məsuləşdirə bilmədik. Keçirə bilmədik. Niyə görə? Biz 2016-cı il aprel hərəkatı ərəfəsində hətta o zamanda Rus qoşunlarının sülh məramlarında gəlməsi məsələsi var idi və dünən Mütəllibovun bir müsahibəsi keçdi əlmə. Elə 2016-cı il may ayında belə müsahibəsi. Rus qoşunlarının sülh məramlıq ismində Qarabağa gəlməsi, Azərbaycana gəlməsi qorxulu deyil. Yəni bu tezi təzə bir məsələ deyil. Uzun zaman Azərbaycandan mövqe istənilir. Dünyada ciddi proseslər gedir. Tokşan qütbün bir Amerikadır, biri Rusiyadır və bu tərəfdə də Çin var.
Və ortada ən ciddi bu xov, demokratiyanı buxovlayan Rusiyadır. Rusiyanın Qarabağda, Azərbaycanda baza statusu, strateji bir nöqtədə olması Rusiyanın strateji maraqlarına cavab verən bir məsələdir. Mənim öz təhlilimdir, bizim təhlilimizdir, çevrəmizin təhlilidir və mən təmsil olunduğum Haqq Ədalət Partiyasının mövqeyidir. Bu, müharibə ssenarisi 2016-da əmələ gəlmədi, Tovuz əməliyyatında baş verməliydi artıq. Yəni, Azərbaycan öyle çıxılmaz vəziyyətə salınmalıydı, o generalımızın şəhidi, onun koordinatlarının verilməsi. Məsələ, Moskvadan olan bir proses idi. Mətbuat da yazdır, hamı da yazdır. Və o ərəfədə Türkiyənin meydana girməsi onu sorumuzdadır. Türkiyə haykırdı, Azərbaycanın yanında oldu. Türkiyə strateji olaraq onu təhdid edən bir proyektdə imza atıldığı ərəfəsində haykırdı meydana girdi. Və diplomatik normalar qaldı bir kənarda, etnik kimliyi önə çıxdı. Və ikinci bir məsələ, artıq biz Dağlıq Qarabağda əməliyyatlar başlayandakı azadlıq, yəni Madrid prinsiplərinin o 5 rayon, 2 rayon, sonra statusu məsələsi, bunlar bunun üzərində spekulyasiyalar oldu, mənim düşüncəmə görə. Spekulyasiyaların sonunda Rusiya qalib kim gəlir. Mən dediyim olacaq, filan rayonlar, bu vaxt boş olar, filan rayon, bu vaxt boş olar, bunu dayandıraq, amma bizə sırınan nə oldu? Rus sülh məramlarına razılaşdıq bizimkilər. Və ən böyük xəyanət odur. Onu kimsə desə ki, o xilas günümüzdür, filan günümüzdür, yox, Rus qoşunlarını buradan çıxartmaq hər gün, bir gün gecikdikcə və onu saxlayanlar azı hakimiyyətdə bir gün qaldıqca Azərbaycan duzur. Azərbaycanın milli maraqları təhdid altına düşür. Türkiyə fikir verir. Son zamanlar baş verən proseslərdə Türkiyənin ümumiyyətlə bölgəyə girişini əngəlləyən bir mexanizm. Canlı bəylə o məsələyə mən toxunmaq istəyirdim. Sentyabrın 20-sindən noyabrın 10-una qədər olan dövrdə Türkiyənin bu proseslərdə yeri, rolu, iştirakı və 10 noyabrdan sonra bu yerdəşmə çox mu kəskindir? Çox kəskindir. Mən elə gəlir Türkiyə prosesin içində oldu. Türkiyə fikir verin, Cumhurbaşqanı və bütün rəsmi strukturlar, Müdafiə Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi, Milli Təhlükəsizliyi, İstibdaratı, planı hamısı, Xarişlər Nazirliyi, Azərbaycanın yanındayıq. Bir mənalı, bir millətik, ondan da artıq dərəcə. Və biz hər vasitəyilə ən sonuncu terrorist Azərbaycanın çıxana qədər Azərbaycanın yanındayıq. Və bizi qarşımıza duran bir qüvvə tanımırıq. Rusiya mesajıydı, başqalarına mesajıydı, biraz İrana mesajıydı. Biraz deyək, qərbə mesajıydı və onun özü ciddi şəkildə proseslərdə Rusiyanın susqunluğunu şərtləndirdi, amma artıq Rus bu birliyin, bu vəhdətin ta sərhəddə qədər gedəcəyi aydın idi. Biz deyək, bir 5-6 günə artıq demək ki, Ermənistan Azərbaycan sərhəddə. Noyabrın 10-da Xanəkəndinin qapısından qayıtdı. İddiamız da yox idi ki, biz artıq demək Ermənistana hücum edib falan yerləri tutacağıq. Orada dayanmalıyıq, BMT-nin müəyyən elədiyi sərhədlərdən delimitasiya, demarkasiya xəttlərinə dəymədən orada olmalıydıq, amma Türkiyənin oyundan kənara salınması da ayın 9-unda onun oruna keçən gecə imzalanan sazişlə Türkiyənin adı sənədlərdə olmadı, sənədlərdən çıxarıldı. Əvvəl dedilər olacaq, əvvəl dedilər var, amma sonra bəlli oldu ki, Türkiyənin sadəcə masada var, nə müstəvidə. Bu artıq deməli Azərbaycanın iqtidarının Rusiyanın diktələri qarşısında ciddi şəkildə tərəddüd və qorxu sindromudur. Əksinə Türkiyənin uzanan əli, mən bu gün də bir dəfə də ifadə eləmişəm. Türkiyənin Azərbaycanın uzanan qardaş əli havada qalır. Onu millət tutur. Baba millətdən sorğun aparı ilə Türkiyənin bura gəlməsi bir mənalı şəkildə, bəlkə də 99% belə deyəcək. Türkiyə cəmiyyəti eyni ilə, Türkiyə siyasi cəmiyyəti eyni ilə siyasi qərar olmalıdır. Siyasi qərar oradan deyirlər, olmaz. Yəni oradan deyilən odur ki, təhlilim belə deyir, onu edərsənsə, sən hakimiyyətə qalma məsələsini həll eləyək. Bitir. Yəni, Azərbaycan hakimiyyətinin qalıb-qalma məsələsi xalqın iradəsi yox, daha çox Kremlin asılıdır. Ona görə də, yəni o demək deyil ki, bitib hər şey. Amma Türkiyə çağdaş zamanımızda güclü dövlət hansıdır, o kriteriyaların əksəriyyətinə cavab verən bir səviyyədədir. Texnologiya ilə bağlı, insan resursu ilə bağlı, zehniyyət ilə bağlı, strateji hədəflənmə ilə bağlı, dünyanın ayrı-ayrı güc mərkəzləri ilə intensiv dialoglarla və dünyanın fərqi yoxdur, hansında bir yerə təhdid elementi qalanda qabağında dirənişlə. Və Qarabağ savaşında Türkiyənin hərbi sənaye kompleksi, strateji, ümumiyyətlə müharibə texnologiyası və bizim xüsus təyinatlarının əhəmiyyətli bir hissəsi orada hazırlananlıydı. Müharibə çağdaş zamanda müharibə texnologiyası yeni idi, Türk modeli idi. Bu model artıq texnologiyası ilə 21-ci əsr savaş modelidir və bu günləri bu tədqiq olunur. Qərb ölkələrində də, silah istehsal edən ölkələrdə də və hətta güc mərkəzlərində də. Türkiyə həm də ruhən güclü bir millətdir. Biz eyni millətik, biz eyni qanıyıq və bu qanı ayırmaq mümkün olmayacaq. Bəlkə ola bilər ki,
bu zonalar kanlarla suvarılsın, ondan sonra neye senal olabilsinler ama proses Türkiye'siz olmayacak. Yani Amerika-Rusya savaşında Türkiye'nin ezilenin yanında olması, parçalanan yanında olması, Kırım Türklerin yanında olması, Lugansk'ın, Donetsk'ın yanında olması, Ukrayna halkına destek vermesi büyük kahramanlıktır. Başımızı ucuyan bir meseledir. Çekinmedi ki Rusya böyle diyor. Evet. Rusya artık ne inir? Turizmini hedeleyir. Egoist ve ahmak bir yanaşmayla Türkiye'nin... Zelenski de karşılığını verecek. Yani karşılığını verecek ve biz de vereceğiz ona. Herkes de verecek. Milletimiz verecekti. Kusuyla Türkiye'nin artık bizim viza rejimi tamamıyla götürülüktü. Bunlar ne olur? Bu metotlarla Türkiye'nin dünyanın güç merkezleri siyasından kenara salmak ve Azerbaycan'ı tenha bu ayların eline, kurtların eline verme imkanları bitifti. Ve o bakımdan ise bilirim ki zefere Türk milleti, Türkiye'nin avantgard olarak önde gelişiyle nail olunabilecek. Bəzən belə fikirlər səslənir. Yəni Türkiyənin oyundan kənar vəziyyəti salınmasının əleyhinə çıxanlar var. Və onların arqumenti əsasən bundan ibarətdir ki, Türkiyə var burada. Yəni açıqlanmasa da, yəni pərdəarxası prosesləri nəzərdə tutulur. Yəni o deyildiyi qədər demək. Türkiyə təbii ki, bəy, Türkiyə elə belə bir dənə əsəbləşib spontan bir qərar vermədi. Yəni bu günləri yenə, bu günləri mənim məsələ pragmatik baxıram. Artıq 5 ay müddətində Türkiyə burada olmalı idi. Hərbi bazası yerləşməli idi. Dağlıq Qarabağda o sülh məramlı olan zonalarda Türkiyənin rəsmi ordusu yerləşməli idi. Azərbaycanla Türkiyə arasında hərbi sahədə elə əməkdaşlıq sazişləri. Sonra Rusiya ilə paritetdə bəlkə. Hətta bu vaxta qədər yenə deyirəm, bəlkə milli qafa Azərbaycan hakimiyyətində olsaydı, Azərbaycanın garantiyoru rəsmi siyasi ideoloji hərbi garantiyorundan Türkiyə olmalıydı. Biz müqavilədə bunu etibar etməliydik. Və bu niyə görə bizim Orta Asiya qatışılan qapımızdır. Xəzər üzərində mübarizə aparan dövlətlərə mesajımızdır. Amma o sayda Türk dünyasının birliyi istiqamətində ciddi proseslər gedir. Yenə də avantqard Türkiyədir, Qazaxıstan işə qoşulur, artıq Qırğızıstan qoşulur və bu proses gedir və prosesin qarşısı alınması deyil. Güneydə nələr olacaq? O da olacaqdır. Güneyin hələ yeri deyil. Canfa bəy, hətta məsələyə lokal baxsaq belə Azərbaycanın marağı bunu tələb edir. Hələ o biri kənar elementləri kənara qoysaq. Kirev bizim artıq Türkiyəyinə daha strateji olaraq təlimlər modeli üzərində işlənilir ki, biz bütün hallarda müharibə bitib və biz qalib gəlmişik deyil. Müharibənin uğurumuz dayandırılıb və bu uğuru biz o zaman bayram eləyəcəyik ki, Xocalıda bayrağımız sancılacaq. 360-cı alayın rüsvayçılığını dünyaya ifşa eləyəcəyik. 66-cı alayın. Və o cümlədən biz Xankəndidə bayrağımız qalxacaq ki, suveren bizim hüququmuzdur. Və digər işğal altında olan Dağlıq Qarabağ separatçılarının silahlı dəstələrinin olmaması şərt idi o 10 noyabr sazişində. Amma eyni zamanda Arayik məhz onların himayəsi ilə təlimlərdə iştirak eləyir. Ordu hazırlayırlar. Kimə qarşı hazırlayırlar? Kimlər də bunlar görəsən? Yəni Azərbaycanın açıq deyim bu müddətdə sən hakimiyyətdə qal, amma suveren hüquqlarınız pozulsun, cəhənnəmə təfəkkürü hakimdir. Və çox acı ki, bu hakimdir. Mən bu günləri burada özə deyim ki, mən Borçalı Cəmiyyətinin sədri olaraq yox bəy. Mən Haqq Ədalət Partiyası Ali Məclisinin sədri olaraq çıxış eləyirəm. Sırf siyasi mövqedir. Məsələ təbii ki, ictimai mövqe olanda bu... Canfan bəy, biz indi o qeydət məsələsinə görə daha çox sizin rəsmi təqdim artı, belə deyək ki, təqdim elə deyək tamaşaçılarımıza. Amma ki, təbii ki, siyasi mövqedirsin ki, bəli. Bu da danışdığımızda siyasiyyətdən daha güzəl. Canfan bəy, bir məsələyə də toxmaq istəyirəm. Təbii ki, bu savaş mövzusu çərçivəsində birinci Nəcməddin Sadıqovdan başlayaq və daha sonra həbs olunan, generalitetin həbs olunan digər üzvləri. Çox maraqlıdır. Yəni, Azərbaycanda bu 8 aylıq bir müddətdə Nəcməddinin, hətta Müdafiə Nazirliyi rəsmən etiraf elədi ki, artıq hərbi xidmətdə deyil. Nəcməddin Sadıqovun, belə deyək də, bu baş qərargahın rəisi vəzifəsindən azad olunması haqqında sərəncam belə yoxdur orada. Yox. İkinci istiqamət, yenə bu tərtər hadisələrlə bağlı məlumatlısınız. Yəni, orada baş verən dəhşətlərin o indi ictimailəşməsi, hansı belə iyrənc orda məllərin baş verməyi indin daşılır və bu məsələnin üstündə hələ ki rəsmi səviyyədə gedilmir. Göründüyü budur. Yəni, yəni bu fonda, bu qeyd elədiyimiz kontekstdə, çərçivədə bu perspektiv necə görünür? Məsələn, birinci təbii ki, bu 44 günlük, hətta deyək ki, Rusiya sülh məramladığından gəlib işğalçı qoşunu, prezident 44 günlük savaşda tutduğu mövqeyini buraxmamalı idi. Amma buraxdı, qütbləşmənin müəlliflərindən biri məhz sözüdür. İfadələri ilə əskiləri qınamaqla, xəyanətdə suçlamaqla, torpağı satmaqda suçlamaqla, müdafiə nazirini təhqir eləməklə. Yəni sən bir dövlətin başçısısan, tula kimi gizlənir orada, bu nə ifadədir? Harada yazılıb? Bir dövlətin başçısı. Bu əgər məsuliyyət daşıyır, gedib yatıbdır, zindanda cəzasını çəkibdir, çıxıbdır, özünü siyasi baxışlarına görə tutulmuş hesab eləyir,
Ama sen bunu təzdən deməli, əlinə daş alanda atı ilə birini elçibəyə, birini atı ilə nə bilim filana olmaz mı? Bu qütbləşmədir. Moskvadan mən elə gəlir. Həm təkəbbürdür. Bunu mən eləmişəm, bölüşmüyüm bunları. Həm də qorxudur. İdeoloji mərkəz, Məhəmməd Əmir Rəsulzadə ideya siyasi irsinə sadiq olan zehniyyət bunları təqib eləyir. Ən qorxduğu bunlardır. Moskva ilə bir yerdə bunların qorxduğu bu xəttdir. Ona görə də bu xəttin, bu yəni qütbləşmənin dərinləşməsi Azərbaycanı bir qorxulu müstəviyə aparır. Mən ona görə deyirəm ki, onu saxlasaydı, biz əksəri ətrafında birləşərək bizim təklif elədiyimiz etimad ideyası ilə etimad hökuməti qurmaq, müvəqqəti keçid hökuməti olsun, demokratiya ilə bağlı, milli təhlükəsizliyimizlə bağlı bu addımları ataq, sənə də dəstək verək, səni də biz Rusiyanın cəngindən qurtaraq və Rus qoşunlarının Azərbaycana çıxarılması üçün üstünə məsuliyyəti millətin üzərinə at. Və sən də qalqıraqda diplomatik müəyyən bir şeylər eləmək olar. Millətin doğrultulab siyasi qüvvələrin. Siyasi qüvvələrin olsun. Amma buna da deyək hələ bir susqunluq yanaşmaq və yaxud da trollarla üzərimizə məhz həmən düşərc edən salmaq demək niyyətin saf olmadığını deyir. Mən hərdən deyim, bu təfəkkür Əl-Heydər Qarayın təfəkkürüdür. Bu təfəkkür işğalçı təfəkkürdür. Bu təfəkkür millətə faydalı olmayan təfəkkürdür. Bu təfəkkür torpaq üzərində spekulyasiyalarla korporativ maraqlarını təmin edib Azərbaycan harda batar batsın, cəhənnəmə batsın təfəkkürüdür. Amma fikir verin, bu vaxta qədər Nəcməddin Sadıqov məsəl olsun, generallar olsun, tərtər hadisələr olsun, başqa MT-nin içərisində olanlar olsun, siyasi rəhbərlikdə bir nəfər məsuliyyət üzərinə götürülməyib hələ. Bir nəfər deməyib ki, biz məsuliyyət daşıyırıq. Bir nəfər cınqırın çıxartmayıb ki, mən istifa verim. Bir nəfər çıxartmayıb bu istintaq aparılsın. Təbii tərtər hadisəsi dəhşətli bir şeydir ki, ola bilər, yenə deyirəm, satqın hər yerdə olur. Ermənilərdən də bizə işləyən ola bilər, bizdən doğru işləyənlər, dövlətlər, kəşfiyyatlar işləyir. PKK da burada müəyyən işlər görə bilər. Amma kütləvi şəkildə bu insanların, sayı yüzlərlə olan insanların, işgəncələrlə, bu ailələrin məhv olunması... 2000 civarında insanlar gəlir söhbət. Bu deməli nə olur? Artıq gündəmə gələn məsələ budur. İstintaq yenilənməlidir. Bu istintaq ictimai nəzarət altında olmalıdır. Siyasi partiyaların, QT sektorunun, medianın iştirakı ilə açıq, şəffaf istintaq getməlidir və onda həqiqət çıxacaq üzrə. Yoxsa bu cinayəti törədənlərin özləri də istintaq orqanı olacaqlarsa, həqiqət çıxmayacaq üzrə və insanlarımız inliyə-inliyə qalacaq və bunun özü yuxarıdan rəsmi başlanan qütbləşməni daha da dərinləşdirəcək. Üçüncü, üç dəfə üç maddəsi qobul şəkildə pozulur o bəyanatın. Məlum bəyanatın. Bir dəfə də olsun Azərbaycan tərəf bu maddə pozulur. Siz bunu pozursunuz. Bu ifadələri etməyin. Azərbaycan diplomatiyası ona görədir ki, bayram imzalanmış sazişi bəndlərin yerdə yetirilməsinə nəzarət üçün deyər ki, burada bir xat oldu. Buyurun, qeyd olunsun. Bir dəfə iradını bildirməlidir. Bu qədər bazalar qururlar, bu qədər orada istehkamlar qururlar, bu qədər orada kazarmalar qururlar. Niyə qururlar? Daha ağır texnika gəlir bura. Hələ biz deməli qulağımızı belə göstəririk ki, İskəndər M raketinin dolayı danışırıq. Qardaşım demək lazımdır, sən istehsal edibsən. Bu mənim ərazimə hardan atılıb? Mənə ya sən atıbsan, ya sənin verdiyin atıb. Bunu deyinəm mənə də. Və sorğunu da rəsmiləşdir. Cəmiyyətlərlə təmasın quru ilə siyasi partiyaları Ədalət müəllimin yanından biraz qabağa buraq. Dialoqu buraq. Sizin bu fikirlərinizdən belə başlayır, çünki burada da bir siyasi bazarlıq elementi görürsünüz. Əlbəttə görürəm. Yəni bu köhnə ənənələrdir. Məsələn, elə partiyaları çıxardıb, quyudan çıxardıblar qeydiyyatdan, sayımız çox olsun. Haqq Ədalət Partiyası. Yəni oradan quyudan çıxarılmasaydı heç kim xatırlamırdı. Haqq Ədalət Partiyası pandemiya dönəmində 70 rayon təşkilatında təşkilatlar qurur. Aydın bir mövqeli bir partiyadır. Bəlkə də innovator bir partiyadır ki, hakimiyyətə əməkdaşlıq təklif eləyir. Hakimiyyətə etimad hökuməti təklif eləyir. Hakimiyyətə çıxış yolunu bircə arayaq təklif eləyir. Yəni bundan artıq bunun üstə qeydiyyatını bukva yedi deyilib, bu hərfdə bir şey var, bu hərfdə bir şey var. Utanmırlar bunlar. Neçə dəfə qayıdıb? Varsa 4 dəfə. 4 dəfə qayıdıb və biz təbii ki, indi bizim hüquq müstəvisində davamızı aparacağıq. Yəni sosumuzu veririk ki, ölü dirildirsiniz, partiyalar qurursunuz. Qardaşım, bu açıq partiyadır. Zəlimxan Məmmətli, ola bilər Əli İnsanovla bir yerdə olubsunuz, sonra aranızda nələr var. Zəlimxan Məmmətli partiyanın ikinci adamıdır. Susasuna görə. Mən ifadə edirəm ki, siz qanunu pozursunuz, siyasi partiyaların yaradılması, azad şəkildə yaradılması ənənələrini pozursunuz, insanların sərbəst toplaşma azadlığını pozursunuz, siyasi mübarizənin daha əski
utanç getiren bir müstevye yuvarlandırmasıyız. Hak Adalet Partisi 2 mandat, 3 mandat, 1 nazir postu olduğunu barzaparan parti değil. Hatta bir gün neredeyseler ki Zalim Khan sen Allah taşımız tökertene 5 tane 3 tane nazir verecek ömür boyu cedesi değil. Biz dostlarımız var, milli kuvveler var. Bu milli kuvvelerle siyasi hakimiyetin diyaloguna, açık diyaloguna 52 parti yok ya. Orada cem cümleten bir 5-6 partiyanın oturup diyalog aparma imkanları var. Hiç kimin hatırına değmesin. Hamısını da Zalim Khan çok güzel tanıyor. Ve oturak müzakirə eləyək ki, dərdimiz nədir? Rusiyadan niyə çəkinirik? Bunu çəkinməyin aradan qaldırmaq üçün hansı işlər görməliyik? Türkiyənin uzanan əli havada niyə qalıb? Nə işlər görməliyik diplomatik formada? Hansı işlər görə bilərik ki, tabii, onunla incitməyək? Bu tərəfdən də maraqlarımızı təmin eləyək. Biz təhlükə ilə üz-üzəyik, qardaşım. Bütün hallarda Türkiyənin hərbiçiləri burada olar, biz təlimlər keçirə bilərik. Rəsmi, hüquqi formada Azərbaycanın Türkiyə ilə ortak təhlükəsizlik məsələlərində müqaviləsinə, öhdəliyinə ciddi əsas var. Siyasi bəyanatlar verilib, bunu artıq hərbi ittifak müstəvisinə daşımaq lazımdır. Bunu hərbi müttəfiqlik müstəvisinə daşıyıqsa, Türkiyənin artıq burada hərbi bazası biraz gecdə ola bilər, amma artıq qarantör rolunda iştirak edəcək. Bizim ondan sonra siyasətdə əsas ana xəttimiz bu möhtəşəm millətin, bu döyüşkən millətin, bu Şuşa qəhrəmanlığını göstərən millətin iradəsini hakimiyyətə daşımaq lazımdır. Balaca bələdiyyədən parlamentdən, hökumətə daşımaq lazımdır. Prezident onların iradəsi ilə seçilməlidir. Və onu da bilərsən ki, Azərbaycan hansı sürətlə Türk dünyasının mərkəzində olacaq. Biz Turanın mərkəziyik. Biz Turanın göbəyiyik, göbək ürəyiyik. Azərbaycan Bakı elə bir şəhər deyil. Bakının üzərində oynanılan oyunların kökündə Bakının ruhani şəhər. Bakının Təbrizlə ruhani ortaq olduğunun göstər. Biz Orta Doğuna dəngələri Türkiyə ilə bir yerdə yüzə-yüz dəyişmək və dünyanın yeni dünya dönəmində yeni bölüşmə, dünyanın yenidən belirlənməsində söz sahibi, möhür sahibi olarıq. Yəni bu, onsa ora gedir Türkiyənin yolu. Tabii, ama Azərbaycan ağırlıq mərkəzini dəyişmək gücündədir. Ağırlıq mərkəzini dəyişmək gücündədir. Biz Rusiyanın, mən əvvəl bir fikir söyləmişdim, Rusiya nə qədər ki, konfrontasiyalara meyillidir, millətlər bir-birinə saldıracaq, nə qədər ki, silah gücündə danışır, özü Rus xalqını cəhalətə və cəhənnəmə aparır. Biz Rusiya ilə Türk dünyasının iqtisadi əməkdaşlıq modeli üzərində düşünməliyik. Və Ermənistanı da inanmalıyıq ki, sən Ermənistanın əlini çək, Ermənistan burada rahat yaşayacaqdır. Biz onun iddiamız olmuyor, amma mənə toxunmasın, bayrağıma toxunmasın, ərazimə toxunmasın. Sən əlini çəksən və məhviliyyəsi deyilik. Adam balası kimi qırına çəkiləcək, onda Paşinyan mı olsun, Kaçaryan mı olsun, fərqi olacaq bizə. Bu günləri sən orada üstümüzə qısqırdın və sonra deyilən ki, Azərbaycan da bəyanat versin ki, Rusiya bizim strateji müttəfiqdir. Strateji müttəfiq belə olmur. 200 ildir mənim qanımı sən tökmüsən, kişi. Xocalı soyqırımını sən eləyibsən, kişi. 20 yanvarı sən eləyibsən, kişi. Sən Azərbaycanı bölən sənsən, kişinin oğlu. Yəni bu şeylərlə strateji müttəfiqlik bir araya gələsi deyil. Mən balaca dövlət ola bilərəm, amma və mən var olan dövlətəm. Mənim mənlə doğru davran, mənim resursumu düz istiqamətləndirək əməkdaşlığımıza. Sən də qazanarsan, sənin içərində olan Türk zehniyyətləri qazana bilərlər. Sənin Rusiyanın daha ciddi, modern, ideoloji cəhətdən dünyaya rahatlıq verən bir müstəviyyə daşınmasına təkan verə bilər. Amma bir günləri fikir verin, dünyanın nə cür təhdid edilir? Amerika, Avropa Birliyi və Rusiya. Artıq silahlar işə düşübdür, Qaradəniz mahiyyətini itirmək, bu Boğaz məsələsi var. Türkiyədə 104 generalın imzalanması müəmmalı şəkildə bir bəyanat, gecə bəyanatı özü xüsusilə. Gecələr həmişə o xortdan olan yerdən gəlir, şeytan olan yerdən, günüz eləyində bunları. Gedin siyasətdə, siyasi partiyə girin, orada bəyanatınızı verin. Yəni bunlar Türkiyəni iç savaşa sürükləməkdir. Türkiyəni içərdən yıpratmaqdır. Olmaz. Bizim sözümüz İYİ Partiyanın başqanı, bacımız, anamız, gözəl xanım Maral Ekşenəradır, Sayın CHP-nin başqanınadır, Kılıçdaroğlunadır. Türkiyə yeni dünya düzənində elə bir yoldadır ki, dəstək verin. Ona dəstək verin, Türkiyəni iç savaşı sürükləyənlərin qarşısında durun. Maral xanım dedi, 104 generalın qarşısında durun. Türkiyənin marağına toxunan bir yerdə qarşısındayıq. Və biz sevindirir ki, milliyyətçi camiyə və dinçi zehniyyət Türkiyədə bir yerdəsə şükürlər deyirəm bunu. Şükür yaradana ki, bu zehniyyət bizim, baxmayaraq ki, Azərbaycanda din hardadır bilinmir. Millətçilər təqib olunan zümrə millətçilərdir, türkçülərdir, türk millətidir. Bəzi halda bizim etnik zəmində talışlar, ləzgilər, nə bilim, digər millətlər əzilirdir. Yox, əzilənin ən böyüyü mənəm. Və eyni zamanda onun içərisində talışın da haqqı taftalanır, ləzginin də haqqı taftalanır. Amma Qarabağ savaşı göstərdi ki, bu millətin içərisində etnik zəmində
Karşı durma, yaratmak imkanlar yoktu. Talış xalqı qəhrəmanlıq elədinə qədər şəhidlər verdi. Ləzci xalqı qəhrəmanlıq elədinə qədər şəhidlər verdi. Və vətən bizimdir dedilər. Deməli bizim ən kiçik etnik qruplara qədər ayrılıq üçün heç bir əsas yoxdur. Rusiyanın Sadval, nə bilim Talış Muğan bu ssenarları artıq tarixin arxivindədir. Biz Azərbaycan, Şimali Azərbaycan bütövdür. Təbii xarla bütövdür ki, hər şey bu müddətdə bir 30 ilə yaxın müddətdə hər şey bəlli oldu. Onun arxasında duran kimlərdir? Rusiyanın fəlinə uyanlar uduzacaklar. Hatta Şimali bizim Gürcistan'ın arazi bütövlüğü bizim maraqlarımıza tam uyğundur. Şimali Asetiya, Abxaziya separatçıları Rusiyanın girovundadılar ve o girovluqda o milletin tərəqqisi yoxdur. Bunu da bilsinler. Bizim Gürcistan'ın bütövlüğü, ben borçalı cəmiyyətinin sədri olarak, bütövlüğü həm Azərbaycanın, həm Türk dünyasının, həm də borçalı cəmiyyətinin, borçalıların ana xəttlərindən biridir, fundamentidir, təməlidir. O xətti də qorumalıyıq bir mənalı şəkildə. Baxmayaraq ki, o xəttdə olan borçalı cəmiyyətinin üzərinə 100 dənə hoqqalar çıxartdılar. Adamlar qurdular, saldırdılar, neynədilər. Yəni ayıb olan şeylərdir. Biz mən də dedim, biz fərmanla idarə olunan deyilik, biz millətlərin ruhu ilə idarə oluruq. Bəli, sizə qarşı da bir qadağalar tətbiq olundu. Hər halda burada da qışqırtmalar oldu. Olacaq. Yəni nəticə dəyişmədi. Olacaq. Əzmkarlıq da artdı, nəticə də artdı. Bu günləri onun bunun trolların dirijor çubuğu ilə idarə olunanlar var idi. Borçalı cəmiyyətin üzərində böyük xəyanətdə imza atan adamların əksəriyyəti girdi gördü yox heç sənlik deyil qala get alimsən alimliyin elə ilə sənsən get yazansan yazan elə ilə sənsən spekulyasiya ilə məşğul olmanın yenə borçalı cəmiyyəti bir dənə cəmiyyət var təşkilat var qeydiyyatı da Zakir Qarov aparır deyirlər Zakir Qarov Fikrət Məmmədovun cibindədir yəni o böyük xəyanəti Azərbaycan rəsmi səviyyədə atır mən İlham Əliyevdən soruşacağam onda cənab prezident bu dövlət hüquqla idarə olunur yoxsa dərəbəyliklə idarə olunur Borga, bu oğurlar qanununa müdar olur. Əgər elədirsə, hüquqi bu qədər haqqı ayaqlamaq olmaz idi. Azərbaycan insanının, siyasi partiyaların, ümumiyyətlə hüquq sistemimizi çeynəyib ayağınızın altına atıbsınız. Biz nə təklif edirik? Demokratik seçki, azad ədalətli seçki. Udarsan allığından öpüb, əlini sıxacaq. Udarsan. Udarıq da, səndən onu tələb eləyəcəyik biz. Yəni bütün bu günlər Haqq Ədalət Partiyasının qoyduğu model budur. Yaxın zamanda, çox böyük ehtimalla, çox yaxın zamanda partiyamızın sədri hörmətli Əli İnsanov məhz yeni bizim yol xəritəsini cəmiyyətə təqdim edəcək. Ola bilər özü təqdim edəcək, ola bilər məni vəkil eləyəcək təqdim eləmək. Hər halda mənim fikrim odur ki, özü təqdim edəcək bunu, özü təqdim eləsin. Bizim siyasi qüvvələrin əməkdaşlığının forması, ümumiyyətlə Azərbaycanın indiki durumundan çıxış yolları, özü də konfrontasiya yaratmadan, ziddiyyətlər yaratmadan, hakim komandanın varlığını tanıyaraq, Hakim komanda ilə əməkdaşlığın müstəbsini o maksimalist düşüncələrdən, egoist düşüncələrdən uzaqlaşdırıb dostlarımızda ki, biz nəhayət Azərbaycan naminə bir masa arxasında oturmağa məhkumuyuq, oturacağıq, orada həll eləyəcəyik və hər kəs də hüquq alı olanda yerini alacaqdır. Bu modeli Azərbaycana daşımaq lazımdır. Danışacağıq, danışacağıq, bir deyik danışacağıq. Danışmaqdan qorxmayın, danışdırın, danışdırın, qoy danışsınlar. Danışan insanlarımız bu günləri Millətimizin ruhu oyaqdır. Hələ 44 günlük savaş və Şuşa qəhrəmanlığı 10 il Azərbaycan xalqının qafasında olacaq. Hara getsə qafasında olacaq. 360-cı alayın törətdikləri Xocalı soyqırımı yaddaşında da qisas alınmayıbdır. Qisas alınacaq. Alınacaq, təbii alınacaq. Ümid edirik. Cənab xan beylər, bu nikbin notlarla bitirmək istəyirəm söhbətimizi. Yəni altını cızdığımız, vurğuladığımız bütün məqamların, vacib məqamların yerini almasını biz də ümidliyik. Və inşallah millətin iradəsi hər zaman olduğu kimi yenə qalib gələcək. Mən təşəkkür edirik sizə. Təşəkkür edirəm Araz bəy, sizə birinci bir yeriniz mübarək olsun. Təşəkkür. Mən ümumiyyətlə millətimizə bir çağrı eləmək istəyirəm. Azərbaycanda, Azərbaycan siyasi sistemi, hüquq sistemi, insanları siyasətlə qorxudurlar. İnsanlarımıza tövsiyəmiz bu olacaq, siyasətə gəlin. Siyasətə gəlin, siyasi partiyalarda olun, çəkinməyin və gəlin. Artıq mübarizə sizlikdir. Mübarizənin növbəti mərhələsinə hazırlaşın. Siyasət, siz siyasətlə məşğul olmasanız, yad əllərdə olan dirijor çubuqları siyasət bizlə məşğul olacaq, hansı ki məşğul olub və o xəyanətin dadırıq, içimizdə də ağrıyırıq. Bu qədir zillətin içərisində bu millət yaşamağa layiq deyil. Onu dəyişmək isə bizim əlimizdədir, öz əlimizdədir. İnşallah dəyişərik. Sağ olun. Hörmətli izləyicilər, daha bir canlı müzakirə vaxtının yekununa gəldik. Sağ olun, növbəti görüşlərə qədər.